Qalib texnikalarının kiçik partiyalarla Ukraynaya verilməsi yalnız müharibənin müddətini uzadır. Bunu Ukrayna prezidenti Volodimir Zelenski xarici mediaya müsahibəsində deyib. O bildirib ki, tərəfdaşların balansında olan silahlar kütləvi şəkildə Ukraynaya çatdırılsa, qalib gəlmək ehtimalı daha çox olacaq. Zelenski həmçinin söyləyib ki, Rusiya Zaporojya atom elektrik stansiyasını partlatmaq niyyətindədir. Onlar Ukraynada sabitliyi pozmaq üçün bunu etmək istəyirlər. Qeyd edək ki, Rusiya ilə Ukrayna arasında genişmiqyaslı müharibə ötən il fevralın 24-də başlayıb.